Salam, mən Şərifova Fidan. Ekodan brendinin təsisçisiyəm. Bulman Bazar Festivalının layihəsində iştirak edirəm və müxtəlif təlimlərdə iştirak etdik. Bu təlimlərdə biz sosial şəbəkədə necə satış eləyə biləcəyimizi, bazara necə qatıla biləcəyimizi öyrəndik. Layihə tərkibində bir çox qadınlara dəstək baş verir. Yəni bazara çıxa bilməyən, məhsullarının satışını edə bilməyən, məhdud formada yaşayan qadınlarımıza dəstək olmağa çalışırlar. Və bu çox gözəl bir şeydir ki, artıq cəmiyyətimizdə qadınların da rolu üstün olur, daha da qadınlarımıza dəyər verilir. Salam, mənim də bir qadın sahibkar kimi Women Bazarda iştirak haqqım oldu. Buna görə çox xoşbəxtəm. 3 ay yaxın olan bu layihədə demək olar ki, çox böyük biliklər əldə elədik, praktika qazandıq, 3 ay mentorluq təlimi oldu, satış haqqında biliklər qazandıq, bu yolda necə irəliləməliyik, networkini necə qurmalıyıq kimi çox böyük biliklər əldə elədik. Bundan sonra da işimizi böyütmək, necə daha doğru yol seçməliyik, daha necə profesionallaşmalıyıq, onları da öyrəndik və ümid edirəm ki, bundan sonra unstops olaraq biz də işimizi daha da böyüdəcəyik və daha yaxşı yerlərə gələcəyik. Bu layihədə iştirak edən hər kəsə, bizə dəstək olan hər kəsə, Women Bazara Paşa Holdingə öz təşəkkürümüzü bildiririk. Çox sağ olun. Biz vahi olaraq əslində 5 ay yaxın müddətdir ki, fəaliyyət göstəririk və fəaliyyətimiz boyunca bizim əsas prioritetimiz olmuşdu ki, biz ümumiyyətlə istifadə olmuş geyimlərdən çantalar hazırlayırıq, onların üzərində kolajlar edirik və kolajları edən zaman əsasən müştərilər bizə rəsm əsərlər göndərirlər, hansı ki çox bəyənirlər və biz o rəsm əsərlərini rəng paletrasını çıxardıb, ona uyğun parçaları gördünüz bu şəkildə üzərinə kolajlar edirik. Və demək olar ki, bu bir çox müştərimiz tərəfindən sevilərək qəbul olunur. Əslində, mən həmişə bu işi bacarmışam. Sadəcə necə satış edəcəyimi bilmirdim. Öz güvənim demək olar ki, yox idi, sıfır dərəcəsində idi. Mən bu layihəyə və bu təlimlərə qatılandan sonra ilk növbədə, yəni birinci olaraq öz güvənimi bərpa etdim və onda başa düşdüm ki, öz güvən olandan sonra insan hər şeyə qadirdir. Və ən əsası da budur ki, mən ən ucqar kənddən gəlmişəm bura. Təəssüf ki, kəndimizdə öz ayaqları üstə duran qadınları qəbul eləmək çox çətindir, ən əsası kişilər tərəfindən. Və öz kəndimin kişilərinə demək istəyirəm ki, bu qız hər şeyi bacarır və bütün qadınlara da örnək olmaq istəyirəm. Onları da öz ayaqlarının üstündə durmağa səsləyirəm və mübarizə aparsınlar. Ən əsası özlərindəki güvəni bərpa eləsinlər. Bu qədər. Gülnarə İsmailova, Education Hub-ın proqram menedjeriyəm. Mən artıq 3 ildir Women Bazara gəlirəm və hər il burada müxtəlif qadın sahibkarları görürəm və eyni zamanda yeni başlayan xanımları görürəm. Keçən il mən özüm də speaker kimi qatılmışdım və təlimçilərdən biri idim. Xanımlara sosial sahibkarlıqla bağlı təlimlər keçmişdim və bu illərim daha geniş formatda keçirilir və mən inanıram ki, burada olan xanımlar üçün bu yeni bir şəbəkələşmə imkanıdır və arzu edirəm ki, belə fürsətlər tez-tez olsun, xüsusən də regionların bura cəlb olunması çox gözəl bir haldır və bu günlərim daha yeni format təşkil olunubdur, yeni fəaliyyətlər əlavə olunubdur və mən çox dəstəkləyirəm ki, Azərbaycanda qadınların güclü olması üçün, onların iqtisadi baxımdan azadlığı üçün belə proqramlar, fəaliyyətlər davamlı olsun, bir dəfəlik olmasın. Uğurlar arzulayıram.